Salam, xoş gördük əziz izləyicilər. Kanalıma xoş geldiniz. Bu günlərim admiral tortunun hazırlanmasını bölüşəcəm sizlerle. Bunun için bize lazımdı 4 stekan un, 4 adet yumurta, 300 gram kereyağı, apardığı kadar smetan 25%'di. Kabartma tozu bir adet, bir çay kaşığı da çay soda. İlk önce 4 stekan un götürürük. Yumuşadılmış kereyağı. Yağımızı unla umac edirik. Yağı umac etdikdən sonra unla bir yerdə yumurtalarımızı sındırırıq. 2 yumurta ağlı sarılı. İki yumurtanın ise yalnız sarısı. Ağı bizim için lazım olacak. Bir kaşık çayını soda, bir paket kabartma tozu ve aparana kadar smetandan elave edeceğim. Təxminən 3 çay qaşığı töktüm. Xəmirimizi yoğurduq. Çox da möhkəm yoğurulmur. Bir-birinə qatışdı, bəs edir. 6 hissəyə bölürük. Bu formada 6 ədəd kündə edirik. Bütün kündələrimizi çəkiyə vururuq 160 qramla. Çox da əlimizdə oynatmırıq kündəni. Yüngülvari. Üzərinə salafan çəkirik. Yarım saatda soyuducuda gözlədirik. Xəmirimiz soyuducuda durana kimi qoz ləpəsi lazımdır. 300 gram qoz ləpəsi lazımdır. Bunları uzun soğuda doğrayırıq. Qoz ləpəsini doğradıq. Bizesini hazırlayırıq. Bizesi de bildiğiniz gibi 2 yumurtanın sarısını xəmirə vurduq. Ağını isə bize halını saldıq. Bir stekan şekeri az-az əlavə edirik. Bizimiz hazırdır dostlar. Baxın, düşmür. Bu formada olmalıdır. Xəmirimiz soyucuda 30 dəqiqə durduqdan sonra bu formada başlayırıq yayılmağa. Bizimizden bir kaşık götürürük.
Hər tərəfini eyni bərabərlikdə yayırıq. Doğranmış qozdan hər bir tərəfinə səpirik. Qabaqcadan isidilmiş 170 dərəcəli sobada 15-20 dəqiqə inşallah hazır olacaq. Tortumuzun kremini hazırlayırıq. 200 qram kərə yağıdır. 2 ədəd 370 qramlıq, biri 370 qramlıq olan qaynadılmış şonludur. Bir də ki vanildir. İlk öncə 2 qaşıq tökürəm malakodan. Qarışdırırıq mikserlə. Vanilimizə əlavə edirəm. Pişmiş şonluğuna olan kremimiz hazırdır. Üzərini dekor etmək üçün bir səkəs qaymaq. Qarışdırırıq qaymağımızı. Qaymaq qatılaşdı. 180 qram sıxşonlu malako tökürük. Az-az əlavə edirəm. Mətbəx torbasını dolduruyorum. Asan olmaq üçün. Aslında aralarına qaymaq vurulmur. Ama mən bugün qaymaqdan istifadə edəcəm aralarına. Qadda olmaq üçün. Düz alınması üçün yaddan çıxmışdı, bunu qoyuram. Axırıncı korjumuzu qıraqda belə üzərinə yaxırıq kremlə. Sonuncu korjumuzun da belə üzərini bizeli tərəfini kremlədikdən sonra tərs çeviririk. Dostlar, tortumuz hazırdır. Kəsir içərisində göstərmək istəyirəm.
Dostlar beğendiyse kanalımıza destek olmayı unutmayın. Yeni videolarda görüşmek ümidiyle. Helalik.